Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Bugünləri ekler hazırlayıram və eklerin hazırlanma sirlərini sizlərlə bölüşəcəm. Deməli, bizə ekler üçün nə lazımdır? Hazır mən artıq qazanıma yerləşdirmişəm 100 gram yağ. Baxın, belə bir stakan ölçüsündə 1 stakan su. Əgər stakanınız nə boydadırsa, yəni suyu hansı stakanda götürmüşsünüzsə, mütləq ununuz da o stakanda olmalıdır. Ümumən məndə burada 140 gram un var. Deməli, 100 gram yağ, 1 stakan su və 1 stakan un. 4 ədəd də bizə yumurta lazımdır. 1 çay qaşığı şəkər tozu və 1 çay qaşığı silə duz. Deməli, yağımın üzərinə 1 stakan suyu əlavə edirəm və qoyuram ocağın üstünə ki, yağ ərisin. Dəyərli izləyicilərim, baxın, yağım əridi və su başlayır qaynamağa. Mən bura əlavə edirəm 1 çay qaşığı şəkər tozu və 1 çay qaşığı dolu olmamaq şərti ilə silə, bu cür silə duz. Və gözləyirəm biraz ki, onlar ərisinlər. Ərisinlər və mən bura əlavə edirəm 1 stakan unumuzu. Bismillah. Unu əlavə etdim və yaxşıca qarışdırıram. Və qazın üzərindən götürməmək şərti ilə əlimizi saxlamadan, yəni dayanmadan, baxın, qarışdırıram bu cür ki, artıq qazanın dibinə hiss edəcəm ki, yapışmır və o zaman demək ki, xəmrimiz, bu xəmir belə götürəndə zavarnoy alınır. Demək ki, xəmrimiz hazırdır. Yəni, bu xəmirdən bamiyə də edə bilərsiniz. Eyni bamiyənin xəmridir. Bir hardasa 10 dəqiqə çəkəcək sizin, yəni bu xəmri hazırlamağımız. Baxın, artıq hazırdır. Qazın alt, yəni qazanın altını söndürürəm, ocağı söndürürəm və xəmrimizin soyumağını gözləyəcəm. Baxın, xəmir artıq hazırdır. Yapışır, özü özünə yığılır, artıq qazandan ayrılır. Demək ki, hazırdır. Dəyərli izləyicilərim, baxın, belə bir qaba yerləşdirdim xəmiri və mən xəmiri bu cür yoxlayıram, hiss eləyirəm ki, xəmir ilıqlaşıb. Ona görə də başlayıram bura bir-bir yumurta əlavə etməyə. Bir-bir əlavə etdikcə yumurtanı, baxın, bir dənəsini əlavə etdim və başlayıram yaxşıca qarışdırmağa. Bir yumurtanı qarışdırdım və mən bura əlavə edirəm ikinci yumurtanı. Əlimlə qarışdırıram. Siz əgər istəsəz, mikserlə də qarışdıra bilərsiniz. İkinci yumurtanı da əlavə. Yəni, yumurtaları çalışın, bir-bir əlavə edin. Əlavə etdikdən sonra yenidən başlayıram qarışdırmağa. Üçüncü yumurtanı da əlavə edirəm. Yəni, bunu ona görə çəkirəm ki, sonra deməyəsiniz ki, var da elə xanımlar deyirlər ki, xanım, nə bilim, 3-4 yumurta dediniz, amma 3 yumurta əlavə etdiniz. Əsla belə deyil. Hətta o gün bir xanım yazıb ki, düğünü deyir, yumadız deyir, dolmaya qatdız. Ordun başa düşmürəm, mən yumağını da çəkməliyəm düğünü. Hər halda yumuşam, o nə deməkdir? Yenidən yaxşıca qarışdırıram. Dördüncü, sonuncu yumurtanı da əlavə edirəm və qarışdırdıqdan sonra baxacam ki, növbəti yumurta lazımdır ya yox. Dəyərli izləyicilərim, baxın, xəmir bu cür qatılığa gəldi, çıxdı. Baxın, görürsünüz, bərkdir də, yəni, lap duru olmağına ehtiyac yoxdur. Yəni, bu formada olmalıdır. Hazırdır xəmirim və mən, baxın, belə bir torbadan istifadə edəcəm. Yəni, silikon torbadır və eklerin, baxın, ucluğu belə olmalıdır. Mən bunu indi keçirdirəm bir qaba ki, mənim üçün rahat olsun, baxın. Keçirdim bir qaba və bura xəmrimi yığıram. İçərisinə xəmri yığıram.
Listimin içərisinə Tiflonovu kağız yerləşdirmişəm. Yəni bu Tiflonovu kağız bunu yuada bilərsən. Yəni bunu atmağa ehtiyac yoxdur. Bundan alsaz çox möhtəşəm köməyinizə çatacaq. Baxın mən öncədən istifadə edib və yumuşam. Çox gözəldir. Yəni ki kalkaya sərf olunan puldansa bunu almaq daha möhtəşəmdir. Daha sərfəlidir belə deyək. Əgər sizdə bu yoxdursa, siz kalka kağızından istifadə edə bilərsiniz. Deməli, kalka kağızını da yağlamağa ehtiyac yoxdur. Mən balaca, belə balaca eklerlər edəcəm. Xırda, xudumani. Bir də ki, yumru etməyəcəm. Çünki yumru ekleri sevmirəm. Hamısı uzunsov olacaq. Yəni, yumru gül formada, nə bilim, biraz belə... Bombu yoxşayır, belə bir tər olur. Xoşum gəlmir. Aralarında da məsafə qoyuram ki, eklerimiz köpəndə, yəni şişəndə bir-birinə mane olmasınlar. Əzizlərim, baxın, yanımda nəlbəkidə su var. Əllərim də tərtəmizdir. Deməli, əlimi suya batırıram. Əgər eklerin harasındansa xoşum gəlmirsə, baxın, əlimi suya batıraraq, görürsünüz, düzəliş verirəm ki, belə deyək, göyçək olsun. Əlinizi suya batırmasanız yapışacaq əlinizə. Odur ki, əlinizi suya batırıb siz də bu cür edə bilərsiniz. Baxın, 170 dərəcədə öncədən isinmiş sobada qoyuram eklerləri bişməyə və neçə dəqiqəyə bişəcəksəz bunu sizlə bölüşəcəm. Dəyərli izləyicilərim, baxın eklerlərimə maşallah, maşallah, super görürsünüz necə gözəldir. Həm yaraşığı, həm də ki, maşallah çox gözəl köpüblər. Deməli, mən 25 dəqiqəyə qurmuşdum sobamın saatini. 20 dəqiqədən sonra, baxın, 160 dərəcəyə endirdim. Bunu ona görə edirəm ki, baxın, eklerin sirrlərini sizinlə bölüşürəm. Bunu ona görə edirəm ki, eklerimiz bir 5 dəqiqədə qalsın sobada, tam qurusun ki, içərisi də çox gözəl qurumuş olsun ki, o çox xanım deyir ki, ekleri sobadan çıxardan kimi püf deyir olur, yatır da, yəni şişkinliyi yatır. Bu zaman şişkinliyi yatmayacaq. Bir də onu da deyim ki, sobanı söndürdükdən sonra 5 dəqiqə eklərə dəymirik ki, sobada qalsın, biraz da sobanın havasında. Eklerlərim artıq hazırdır. Deməli, 25 dəqiqə sobada bişdi və bişib qutardıqdan sonra da sobanı söndürdüm. 5 dəqiqə də sobada qaldı və mən eklerləri götürdüm. Baxın, görün necə gözəldir. Həm də ki, məncə baxın, elə bu cür xırda eləsəz, çox gözəl, səliqəli görükər. Altıda pişib çox gözəl, özü də sadəcə, belə deyək, sizin xətrinizə birini... Belə arasını bölmüşəm və hətta belə edəcəm ki, içərisinə baxın ki, görün, içərisi nəmliyi yoxdur, qurudur və əsl ekler, baxın, belə olar, içərisi puç-puçdur. İndi isə, dəyərli izləyicilərim, deməli, məndə hazır krem var. Yəni, sifarişçi üçün tort hazırladıqdan sonra bu krem qalıb. Yəni, mən ona görə artıq olmasın deyə krem hazırlamadım. Amma siz ekler üçün hər cür kremdən istifadə edə bilərsiniz, fərqi yoxdur. Yenə də mən sizə bu kremi bir daha, belə deyək, çəkilişlə olmasa da əyani olaraq sizə deyirəm ki, burada 500 milli qaymaqdır. 3 xorək qaşığı yağlı xamadır və yarım qab qatlaşdırılmış süddür. Mikserlə qarışdırmışam, mikserlə belə deyək, çalmışam, qarışdırmışam və içərisinə vanil əlavə etmişəm. Bir də ki, burada mənim şokoladım var. Bu da elə sifarişdən qalandı. Yəni, sifarişçi üçün tort hazırlamışdım, qalmışdı və istəyirəm bunu da dəyərləndirim. Burada 200 milli qaymaqdır və ağ şokoladdır. Əridmişəm. 190 qram, 180 qram ağ plitka şokoladdır. Qaymağı isitmişəm, şokoladı içərisinə əlavə etmişəm və 30 qram kərə yağı. Baxın, şokoladım da hazırdır, qanaş hazırdır. Silikon torbamın içərisinə
kremimi yerleştirirəm. Görün necə maşallah bərk kremdir, mühtəşəm bərk kremdir, həm də dadlıdır. Siz istəsəz ekleri şpriz vasitəsilə kənardan bir dəlik açıb, yəni buradan doldura bilərsiniz. Amma mən bıçaqla kəsmişəm, baxın bu cür kəsmişəm və içərisini bu cür kremlə doldururam və sıxıram, bağlanır. Yəni bu cür bütün eklerlerimi, bircə dəqiqə, aha. Bu cür bütün eklerlerimi dolduracağım. Krem çok dadlı kremdir, lezzetli kremdir. Adam elə istəyir ki, sadəcə elə belə yesin. Əzizlərim, sizə verdiyim reseptdən 26 ədəd ekler bizdə oldu. Birini yiyiblər. 26 ədəd ekler oldu. Və mən üzərini dediyim kimi bu cür ax şokolad qaymağla, qanajla bəzədim. Siz istəsəz bunu qara şokolad edə bilərsiniz, istəsəz şəkər pudrası vura bilərsiniz. Yəni bu artıq sizin zövqünüzə görədir. Mən bunu ev üçün edirəm. Ev üçün etdiyimə görə də yəni evdə nə var idisə ondan faydalandım ki, onu dəyərləndirdim. Amma təbii ki, sifarişçilərim sifariş edəndə onların istəyinə görə nə istəyirlərsə onu da edirəm. Və bir də burada məndə baxın narın şokolad var, qara şokolad narın. Və mən bunu da üzərinə gəzdirirəm. Əgər siz bunu qara şokoladla eləsəz, üzərinə axırda şokolad dənəcikləri edə bilərsiniz, vura bilərsiniz. Eklerlərim hazırdır. Yerdə qalan hissəni də şəkər pudrası ilə pudraladım ki, uşaqlar belə də çox sevirlər. Əgər bəyəndinizsə, baxdıqdan sonra videonu like edib, şərh bölümünə fikirlərinizi yazaraq mənimlə bölüşməyi və yeni-yeni videolarımdan xəbərdar olmaq üçün YouTube kanalıma abunə olmağı unutmayın.